Xalqımızın sevinci bu adamı heyrətləndirir. Həqiqətən də xalqımız bu günə sevinir. Çox gözəl milli vətənpərvərlik abovası var. Biz burada qazilərimizi, uşaqdan böyüyə bütün yaş qruplarını görürük. Bu da Azərbaycançılığın, həmçinin Heydər Əliyevə olan hörmətin əlamətidir. Bütün xalqımı, millətimi təbrik edirəm. O elə bir insan idi ki, o əvvələ dövlətini, millətini, xalqını sevən, dəyər verən bir şəxs idi. Ona görə onu tək mən yox, bütün onu tanıyanlar sevir. Çox gözəl ab-havadır, çox gözəl əhval-ruhiyyəsi var şəhər sakinlərinin və mən də bir Bakı sakini kimi bugün şəhərimizdə təşkil olmuş bu konsert proqramını izləməyə gəldim. İnsanlar da gözəl bayram əhval-ruhiyyəsi var, hamı sevinir, hamı şad olur. Nefsan rayonundan gəlmişəm tədbiri izləməyə. İstədim ki, canlı izləyim bu möhtəşəm konserti. Düz başlayandan buradayam, sevərək izləyirəm. Hər kəs çox məmnuniyyətlə, çox məmnuniyyətlə, hamı şəndir, gülür, əyləndir, gəlir. Mən də özümlə çox zövqaldım. Yaşasın Azərbaycan. Bugünkü tədbir möhtəşəm idi. Çox yaxşı idi. Hər bir şey lap yaxşı əli olmuşdu. Xoşumuza gəldi. Hər şey çox möhtəşəmdir. Hər şey çox əladır. Bu çox gözəl bayramınız. 100 il yundumlu. Heydər Əliyev Allah rəhmət eləsin. O çox gözəl insan idi. Bizim xalqımız üçün, Azərbaycanımız üçün, bizim ölkəmizi yüksəldəyirdi. Bu da Kəbə var, necə bəyənirsiniz? Bəli, bəli. Çiçəklənən ölkəmiz Gürcüstana oxşayır. Özün olmasan belə əməllərin yaşayır. Allah ona qəni-qəni rəhmət eləsin. Yerdə qalan oğlu İlham Əliyev alicənablarına can sağlığı arzu edirik. Bizim o Qarabağ torpaqlarımızı aldı, işğaldan azad elədi. Bu günləri Şuşada festival keçirdi. Yaxşı, xoş məramlı, xaricdən gələn bütün qonaqlarımız orada iştirak elədilər. Azərbaycanı bir daha bütün dünyaya tanıtdı.